xəzələ bayan İbində ki gözələ bayan İbində ki gözələ bayan Sərhər müydəmin aşıqın alanım vay ay ay Sərhər müydəmin aşıqın alanım vay yar Məgər ən şox ki bir cismi dəmin canım vay Leyliya gey sorra ki ay selamim millay Leyliya gey sorra aşık senamin min leyli Axtarırsan Yenə bir aşıq əcəb qanun var, ay da, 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 o damanı. Pərvanəni görəy bülbül Səhni gülzar edə ancaq sənin əfqayan var Ey riyəz haldə qoyun kəsmə qoyun qurbanə Ay, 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 ay Ey riyəz haldə qoyun kəsmə boyun qurban aşiqim ay zar kimi kəsməyə qurbanım var ay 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 Thank you.
dərdlərə çarəsini Hər mərəz çarəsini eyləmək asandır təbi Mərəzi eşqənə tədbir nə dərmanın var sabirə Sabirə on qərqədər axı səni bu seyli bələ Olma qafir
Tamam, rahat olmaz xalqa gər, zülm evi viran olmasa. Yaxyar, hey, dağ, deyim, ahu gözünü gördüm, ahular arasında, durmuş o mələk sima, məhrular arasında. Məhrular arasında Səhra-ı xütəmmiş ki, sevməz dili divana Səhra-ı xütəmmiş ki, sevməz dili divana Buyurum sənin öz ətrin, tərmu Teşekkürler, sağ olun.